Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Zəngilan Beynəlxalq Hava Limanının açılışı olub. Açılışı Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan edib. Dövlət başçıları hava limanının rəsmi açılışını bildirən rəmzi qırmızı lenti kəsiblər. Qeyd edək ki, bugün Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Respublikasına rəsmi səfərə gəlib. Ərdoğanın olduğu təyyarə Zəngilan Hava Limanına eniş edib və ölkə başçısını Azərbaycan Prezidenti İlham Əliyev qarşılayıb. Qeyd edək ki, Türkiyə Prezidenti Zəngilan aeroportuna gələn ilk xarici dövlət başçısıdır. Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının Katibliyinin ATƏT-in ehtiyaclarının qiymətləndirilməsi missiyası adlandırılan qrupun Ermənistana göndərilməsi ilə bağlı qeyd edək ki, belə bir missiya məsələsi ATƏT-in hər hansı bir kollektiv qərar verici orqanı tərəfindən heç zaman müzakirə olunmayıb və nəticədə bu barədə heç bir qərar qəbul edilməyib. Bununla da ATƏT-in Ermənistana ehtiyacların qiymətləndirilməsi missiyası adlandırılan hər hansı bir qrup ATƏT-in mandatına malik deyil. ATƏT-lə heç bir şəkildə əlaqələndirilə bilməz. Onun heç bir nəticəsi və ya hesabatı ATƏT sənədi kimi qəbul edilməyəcək. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, Ermənistanın irəli sürdüyü bu bir tərəfli təşəbbüs bir neçə iştirakçı dövlətdən olan bir qrupun şəxsi səfərindən başqa bir şey deyil və belə bir səfərin istənilən nəticəsi müvafiq olaraq qiymətləndiriləcək. 30 ilə yaxın bir müddətdə Azərbaycana qarşı hərbi təcavüzün dayandırılması və onun ağır nəticələrinin aradan qaldırılması istiqamətində səylərin, eləcə də hətta keçmiş Ermənistan-Azərbaycan münaqişəsinə aid olmayan məsələlərlə bağlı missiyaların ATƏT tərəfindən bir qayda olaraq konsensusa istinadla qarşısının alınması kontekstində bu addım ciddi sual doğurur. Fakt budur ki, ATƏT-in 2005 və 2010-cu ilində Azərbaycanın o zaman işğal altında olan ərazilərinə iki missiyanın Ermənistanın aşkar destruktiv mövqeyinə görə ATƏT çərçivəsində konsensusla razılaşdırılması illər çəkmişdi. Azərbaycanın işğal olunmuş ərazilərində saysız-hesabsız qeyri-qanuni fəaliyyət, o cümlədən bu ərazilərdə qanunsuz məskunlaşma faktları nəzərə alınaraq 2020-ci ilə qədər Azərbaycanın növbəti belə missiyası ilə bağlı müraciəti yenə də Ermənistanın müqaviməti nəticəsində baş tutmayıb. ATƏT sədirliyinin və katibliyinin bu cür məsləhətsiz bir tərəfli hərəkəti digər məsələlərlə yanaşı tərəflərin razılığını, vasitəçilərin qərəzsizliyini və dövlətlərin beynəlxalq hüquqdan irəli gələn öhdəliklərinə riayət olunmasını tələb edən hər hansı məsuliyyətli və etibarlı vasitəçiliyin və etimad quruculuğunun əsas prinsiplərinə ziddir deyə Xarici İşlər Nazirliyindən bildirilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli oktyabrın 24-də Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında sərbəst toplaşma azadlığı tələbi ilə aksiya keçirəcəyini elan edib. Real Partiyasının sədri İlqar Məmmədovun sərbəst toplaşma azadlığı tələbi ilə elan olunan aksiyaya verdiyi reaksiya müzakirələrə və tənqidlərə səbəb olub. Belə ki, o, özünün sosial şəbəkə hesabında aksiyanın təyin olunduğu gün, yəni oktyabrın 24-də Milli Məclisdə siyasi partiyalar haqqında qanuna dair geniş dəyirmi masanın keçiriləcəyini əsas gətirərək bunun gündəmi yayındırmaq olduğunu yazıb. Bəzi sosial şəbəkə istifadəçiləri isə İlqar Məmmədovun məsələyə verdiyi reaksiyanı tənqid edib, sərbəst toplaşma azadlığı tələbinin daha əhəmiyyətli olduğunu bildiriblər. Dünən avtomobilimin qeydiyyatı üçün Ağcabəddəki yol polisinə aid regional mərkəzdəydim. Gördüklərimin və üzləşdiklərimin bircə adı var – biabırçılıq. Bunu iqtisadçı ekspert Rövşən Ağayev sosial şəbəkə hesabında yazıb. Ekspert mərkəzdə gördükləri əsasında onda bəzi sualların yarandığını bildirib. Mənə maraqlı olan bəzi suallar var. Cəmi 2-3 ay əvvəl texniki baxışdan keçən avtomobil, alqı-satqı vaxtı niyə yenidən texniki müayinəyə məruz qalmalıdır? Dövlət rüsumu haqqında qanunda qeydiyyat üçün rüsumun konkret məbləği göstərilirsə, niyə vətəndaşa deyilir ki, maşınınız təzə olduğu üçün ödəniş yüksəkdir? Niyə qurumun binasında vətəndaşlar üçün ödənişlərin həcmi ilə bağlı elan lövhələri asılmır? Eyni zamanda ödənişlər nağd qaydada aparılır, deyə ekspert bildirib. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, deyilənlərlə bağlı araşdırma aparılır.
Bugün səhər saat 9:30-da erməni Loris Tufanyan polis tərəfindən saxlanılıb. O, Paris'in Ərazi Təhlükəsizliyi İdarəsinin binasında polis nəzarətinə götürülüb. Bu barədə erməni fəallarının yaratdığı Çarjum təşkilatı məlumat yayıb. Fransız tarixçi Maxim Gaoin isə onun Azərbaycanın Fransadakı səfirliyinə hücumla bağlı saxlanıldığını yazıb. Paris polisi 2015-ci ildə dissident Çarjum qrupunu yaradan ARF-nin Fransadakı gənclər şöbəsinin keçmiş sədri Loris Tufanyanı həbs edib. Çox güman ki, həbs Azərbaycan səfirliyinin mədəniyyət mərkəzinə qarşı zoraki nümayişlə əlaqədardır. Xatırladaq ki, ötən ay ermənilər Azərbaycanın Fransadakı səfirliyinə hücum ediblər. Azərbaycanın işğaldan azad edilən ərazilərində müvəqqəti yerləşdirilmiş Türkiyə-Rusiya birgə monitoring mərkəzindəki türk hərbçilərin mandatı daha bir il müddətinə uzadıla bilər. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Qarabağda atəşkəsə və daimi sülhün qorunmasına nəzarət edən Türkiyə ordusunun hərbçilərinin Qarabağda xidmət müddətinin uzadılması ilə bağlı Türkiyə Böyük Millət Məclisinə sənəd göndərib. Sənəd yaxın günlərdə ölkə parlamentində müzakirə çıxarılacaq. Rusiya hökuməti 2022-ci ildə federal büdcədə yaranan kəsri bağlamaq üçün Milli Rifah Fondundan büdcəyə 1 trilyon rubl cəlb olunmasına qərar verib. Bu barədə qərarı Rusiyanın baş naziri Mikhail Mishustin imzalayıb. Baş nazir Maliyyə Nazirliyinə qərara uyğun köçürməni təmin etməyi tapşırıb. Qərara əsasən həmin vəsaitlər Rusiya federal büdcəsindən sosial öhdəliklərin yerinə yetirilməsi, dövlət borcunun ödənilməsi və regionların kreditləşdirilməsi istiqamətlərinə sərf olunacaq. Qeyd edək ki, iyuldan etibarən dünya bazarında neft ucuzlaşması, həmçinin Rusiya qazının ixrac həcmlərinin kəskin azalması nəticəsində bu istiqamətlərdən büdcəyə proqnozlaşdırılandan əlavə daxil olmalar ötən ildəkindən 20%-ə yaxın azalıb. Eyni zamanda digər istiqamətlərdə də ixracın azalması büdcədə kəsrin yaranmasını şərtləndirib. Buna görə də hökumət kəsri bağlamaq üçün əlavə mənbələr tapmayaraq Milli Rifah Fonduna müraciət etməyə məcbur olub. İran müharibə aparan tərəflərə silah verilməsinin əleyhinədir. Biz Ukraynadan hərbi əməliyyatlar zamanı istifadə olunan pilotsuz uçuş aparatlarının İrana məxsus olması haqqında sənəd tələb etmişik. Bu sözləri İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan deyib. O bildirib ki, İranın Rusiya ilə müdafiə sənayesi sahəsində əməkdaşlıq əlaqələri var, lakin İran müharibənin əleyhinə çıxış edir və Ukraynada hərbi əməliyyatları davam etdirmək üçün Rusiyaya silah verməyib. İran mətbuatı qeyd edir ki, Ukraynanın bombardman edilməsində istifadə olunan pilotsuz uçuş aparatları hərbi əməliyyatlar başlanmazdan çox əvvəl Rusiyaya satılıb. Lakin Ukrayna tərəfi İranın Rusiyaya 2400 ədəd pilotsuz uçuş aparatı verdiyini iddia edir. Bu məsələ BMT-də müzakirəyə çıxarılıb və qərar alınıb ki, Ukraynaya mütəxəssislər göndərilsin və pilotsuz uçuş aparatlarının İrana məxsus olması araşdırılsın. Bu qərara cavab verən Rusiyanın BMT yanındakı daimi nümayəndəsinin müavini Dmitri Polonski bildirib ki, əgər BMT sözügedən məsələ ilə əlaqədar Ukraynaya mütəxəssis göndərsə, onda Rusiya BMT ilə əlaqələrini kəsəcək. Diplomat İranın Rusiya pua satması barədə yayılan məlumatları Moskva və Tehrana növbəti təzyiq vasitəsi adlandırıb və qeyd edib ki, Rusiyanın müdafiə sənayesi kompleksinin pua istehsal etməyi imkanları var. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Nazirliyin müraciətində deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə oktyabrın 21-dən başlayaraq ayın 23-nədək ölkə ərazisində qeyri-sabit hava şəraitinin müşahidə olunacağı, ayrı-ayrı yerlərdə güclü külək əsəcəyi, şimşək çaxacağı, arabir yağış yağacağı, ara sıra bəzi ərazilərdə leysan xarakterli intensiv olacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi, dağlıq rayon larda qar yağacağı proqnozlaşdırılır. Qeyd olunanlarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək gözlənilən hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, gözlənilən güclü küləklə əlaqədar yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin güclü külək zamanı baş verən yanğının sürətlə yayılma riskini nəzərə alaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Bundan əlavə, yağıntıların səbəb ola biləcəyi daşqın və seldən qorunmaq üçün daşqın və sel təhlükəli ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə dərhal yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə olunur, deyə Nazirliyin məlumatında bildirilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.